Əvvəl keçmiş prezident olan atasının, sonra da hazırki hökumətin həbs etdiyi Gülnara Kərimovadan xəbər var. İsveçrə bəyan edib ki, Özbəkistanın keçmiş prezidenti İslam Kərimovun qızının bu ölkədəki banklarda dondurulan 133 milyon dolları onun üzünə deyil, Özbəkistanın yeni hökumətinə qaytarılacaq. İsveçrə bu iş üzrə 6 ildir ki, araşdırma aparırdı. Kərimovanın adı İsveç və İsveçrədə çirkli pul yuma tədqiqatlarında hallanırdı. Həmçinin o, Özbəkistanın özündə maliyyə cinayətlərində təqsirli bilinib. İyunun 23-də Kərimovanın qızı Instagram hesabında bildirib ki, anası əhv edilməsini istəyir. Bu məlumata görə keçmiş prezidentin qızına məxsus olan 1,2 milyard dollarlıq mal-mülk də artıq Özbəkistan hökumətinə verilib. Gülnara Kərimova atasının sağlığında ev dustağı idi. 2017-ci ilin dekabrında 10 il həbsə məhkum edilən Kərimovanın cəzası bir neçə ay sonra ev dustaqlığına dəyişdirilib 5 ilə salındı. Martın əvvəlində isə Özbəkistan Baş Prokurorluğu bildirib ki, Daşkənd məhkəməsi Kərimovanın ev dustaqlığının şərtlərini pozduğunu aşkarlayıb və onu yenidən həbsə göndərib.